Hər birinizi salamlayıram. Kiçik bir məlumat vermək istəyirəm sizə. Gördüyünüz Kia markalı avtomobillərin elektron açarıdır. Sorento və Sportage modellərində olur. Biraz köhnə versiyalarında 12, 13, 14-cü illərdə. Quruluşu bu formadadırsa, ümumiyyətcə hər birinə aiddir dediyim. Batareyası bitəndə nə etmək lazımdır? Yəqin ki, əksəriyyətiniz bilirsiniz. Sadəcə mən bilməyənlər üçün məlumat vermək istəyirəm. Birinci növbədə bu sizə xəbərdarlıq eləyir. Bir neçə dəfə görürsünüz ki, qapı çətin açılıb bağlanır. Biraz gec reaksiya verir. Bir-iki dəfə cəhddən sonra açılır və yaxud bağlanır. Onu bilmək lazımdır ki, artıq batareya bitmək üzrədir. Və ikinci bir gördüyünüz burada LED işıq olur və basdıqda yanıb sönməlidir. Yanıb sönmür, tamamilə bitib. Bu halda qapını açıb maşını işə sala bilirsiniz. Qapını bununla açırsınız və bunu da xüsusi yer var. Həmin yeri yerləşdirdikdə artıq maşından istifadə edə bilirsiniz. Ona baxaq, ondan sonra batareyanı necə dəyişə bilərik, onu göstərəcəm bilməyənlər üçün. İndi isə keçək batareyanı dəyişməyə. Bu şəkildə buradan ehtiyatla salıb istənilən sağa yaxud sola fırlada bilərsiniz. Və bu şəkildə açılır. Bu hissəyə çalışın çox toxunmayasınız. Lazım olan hissə budur. Bunu çıxarıb multimetr varsa yoxlaya da bilərsiniz. Üst hissə bu köhnədir, artıq zəifləyib. Gah götürür, gah götürmür. Deməli, üst hissə gördüyünüz kimi müsbətdir, alt hissə isə mənfi. Və onu bu şəkildə multimetrlə yoxlayaq. Baxın, 3-dən aşağıdır. İndi isə yeni daşı yoxlayırıq. Gördüyünüz kimi 3 volt. Hələ biraz da artıq göstərir. Bu işləyəcək. Baxaq. Gördüyünüz kimi LED işıq artıq yanıb, açar işləkdir. Günlük bu qədər. Növbəti videolarda görüşəndək. Kanala abunə olmağı unutmayın.